Minecraft oynuyorum. Özümə təzə avatar elədim. Bu avatar daha doğrusu dəyişməyi fikirləşmirəm. İndi dostlar, bu videonun amacı belə survival dünyamız var. Yəni survival dünyası da daha doğrusu. Yəni bu hani bizim qılınc modumuz, əşyalar, setlər, metlər var idi. İndi bu mod, yəni survival dünyama bu modu eklədim və bu mod sayəsində o əşyaların, setlərin nə tər eləndiyini baxacağıq. Ən birinci biz gedək bir vurmaqla başlayaq. Bu günlər dostlar səsi sıfıra almayacağım. Biraz oyunun səsi də gəlsin. Bugün istəyirəm elə. Dostlar, bir də ki burada tarif kitabı zadı da var. Bu önəmlidir dostlar. Əslində mobilyaları da ekləməyə fikirləşirdim, amma dedim ki onda başqa bir videoda baxarıq. Dostlar, bir də ki bu seri olaraq eləyə də bilərik istəsəniz. Yəni bəlkə ola bilər bu seri kimi. Amma hələ indilik baxaq görək. Nəsə eləyə bilirikmi? Dostlar, önəmli şeylər eləməliyik. Crafting tables nə idi? Table eləyim. Qoyaq bura indi. Buradan qılınclara baxmaq istəyirəm. Heç nə yoxdur, amma setə baxa bilərik. 6 dəri, 2 bakır lazımdır. Başqa. Bunda da belədir. Bunda da belə 3 çakıl. Bəs bu da belə, bu da belə. Nəysə, mən bir taxta bir qazma eləyim. Nə gözəl mahnı gəldi. Çox qəşəng mahnı gəldi də. Bizə indi bir dəqiqə mahnı lazım deyil. Daş lazım. Daş. Tamamdır. Artıq buradan dostlar bir 30 dənə 40 dənə toplayaq, elə gedək. Neyse dostlar, mən daşları yığım gəlir. Dostlar, 30 dənə daş yığdım. İndi buraları belə bağlayaq topraklarla. Nə qədər qoya bilirsəksə qoyaq. Hoppa. Elə bir ki burada heç kim daş qırmamış kimi. Gecə olmaya başlayır. Onda başa düşürdü. Birinci bu daş qılıncı eləyək. Sonra bir dənə özümüzü çubuq eləmək lazımdır. Gecə olur dostlar, yəni özümüzün çubuq eləməyək. Kürək. Qazma elə bir kürək eləyəmədim deyə təzədən. Belə bir dənə də balta. Pisiyon. Bir dənə də bunu da belə qoydum. Bir dənə də tezliklə fırın eləyəm. İndi kim bilir yaratıqlar, moblar, zatlar gələcək. Belə bir dənə baxım görüm buradan nəsə eləmək olur belə. Baxıram belə aşağı. Bunu eləmək olur. Amma hələ eləməyəcəm deyəcəkdim ki, mən nəsə eləyəcəm. Ürəyim istədi. Bəbəş zombi. Mən bir dənə bu ipləri toplamaq istəyirəm ya. Gördü bu yaramaz bücür. Yaramaz bücür də gəldi. Hamısı gəlir. Allah. Neyse dostlar. Bir dənə şey eləmək istəyirəm. Mən biraz PvP'm pisdir də. Ona görə hazırlayacağım. Şükür. PvP'm dostlar nə varıb çox pisdir. Biraz heç olmazsa bir gəlişim, sonra belə çəkərəm normala.
Üzerə gördüyünüz 90 nəfər düzəldi. Əslində daşları buradan da qıra bilərdim. Mən niyə boş-boşuna altına qırdım? Neyse. Biz bunları da bir qıraq, sonra gedək qoyun axtarışına. Neyse dostlar, hələlik çox işləməyək burada. Bax, qeyb eləməyək. Aslında bizə həm yemək, yox, hələlik yemək lazım deyil. Çünki huzurlu moddayıq. Huzurlu moddayıqsa dostlar, rahat. Yəni, azlığımız getmir. Hasar zad alsa öz-özünə dolur. Amma biz niyə bu daş yerlərə gedirəm? Heç başa düşəmirəm. O daşlıq yerlərdə heç qoyun tapılmaz. Birinci dostlar, mən bir daş eləmək istəyirəm o dediyim şeydən. Amma təbii qoyunca tapa bilərsəmsə. Dostlar. Şimdi aha, orada qoyun gördüm. Özdə 2 dənə. Aha. Amma niyə bir dənə eksikdir? Deyəcədim ki 2 dənə çıxdı. Şanslıyam. Mən həmişə geçsəm ya 2 dənə çıxar sadəcə, ya da 1 dənə. Amma bu dəfə dostlar 2 dənə çıxdı. Ya 3 dənə çıxdı. Amma tək problemimiz var, crafting table yoxdur. Bundan craft eləmək olur nəsə. Bundan da craft eləmək olurmuş, amma yenə də yanımıza bir dənəcik crafting table ala. Bu bəzək üçündür deyəsən ki, həm də belə qəşəng yansın deyə də deyəsən, həm də ki belə tez qırılır. Bu qəşəng oldu. Belə. Neyse, qıraq geçsin. Niyə qırdım mən indi bu dəqiqə? Mən yataq eləyəcəkdim. Boya varsa boya da ekləyək yatağımıza. Baxım görüm. Boya zad varmı? Yox. Yataqdaymış. O boyda uzaqdan blok zad qırmaq olur, amma o boydacıq uzaqdan yatmaq olmur. Allah Allah. Neyse. Bir dəqiqə. Bu necə? Bir dəqiqə. İndi güya ki dedik. Elə bildim ki dostlar, kreativdəyik. Mənsəmsə bu modla əlaqəliymiş deyəsən ki. Qorxdum ki, indi bu dəqiqə kreativdəyik. Hoppa. Orada domuzcuq da gördüm də, neysə onu bunu keçək. Biz yəni bununla nə vara bilərik bir dəqiqə. İndi özümüzə dostlar yavaşdan bir ev eləyək. Amma bir dəqiqə ev eləyək, sonra baxarıq. Ev eləyək, sonra baxacağım. Heç bir şey baxmadan bağla. Bağlanda tay. Vəsiyəm. İndi özümüzə çıqqılı bir yer eləyəcəm. Amma bu bölümlükdə yəni. Demirik ki, yəni şeydir, biz kitablara, zatlara baxırıq. Ona görə bu bölümünə ait belə küçücük bir barınaq eləsə özümüzə qəşəng olar. Yəni içinin zadını heç elə dizayn eləməyəcəm. Belə idarə et, bir neçə bölüm qalacam evdə, sonra başqa yerə qurulacam. Yəni elə uzun müddət zad qalmayacam. İdarə et dediyim kimi.
İndi bunları qıraq dostlar. Həm də dostlar daşımız da olmuş olur. İdarəlik ev üçün məncə idealdır. Amma başım dəyməsi yuxarı qəşəng gəlir. Ona görə yuxarıda qırsam yaxşı olar. Burası niyə görə olur? Neyse. Onda burayı da belə qıraq. Çok bilmiyorum. Harda toprak varsa yaxşı rahat edirəm. Hazır idarəlik ev edirik, onda biraz yaxşı olsun heç olmazsa ki evdən tez bezməyək. Yəni bir-iki bölmə deyəməm. Çünki dostlar mən video arxası da nəsə eləyəcəm ki, yəni ürək sıxıcı olmasın. Yəni video arxası eləməsi bəzi işlər çox uzun sürür. Oradaki blokları oraya da bundan koyaq. Bunu da belə bura koyaq, sonra özümüzə bir də qapı eləyək. Qapı yazmamdır. Yəni buraya koyaq. Bir də burası təcil çıxış üçün. Burası da təcil çıxış üçündür. Təbii ki güvənli olsun deyə blok koyaq. Yəni hər an moblar, zatlar da saldıra bilər. Yəni o qədər də yəni düşüncəliyiz. Hətta belə qoyaq. Neyse qapının önəmi deyil. Bir dəqiqə, əslində mən buradan da nəsə eləyə bilərəm. Misal üçün dur. Neyse. Torçumuzu eləyək. Bir dənə bura. Bir bura. Bir bura. Bir də bura. Şöyle aşağıda sonra. Bir də dostlar bir dəqiqə çəlim kameradan baxanda. Hem biraz gülməli avatarım, hem de ki şirindir. Məncə dostlar avatarım. Neyse onu bunu keçək. İndi yatağımızı adımıza koyaq. Normal craftingimiz. Sonra ocağımız. Odur budur vesaire məsələ. İndi məncə evi o qədər də darlamadı. Şirin oldu məncə ondan sonra. İndi biraz odun qıraq artıqdan. Amma bu qədər yox. Bu qədər bizə bəs etməz. 10 dənə bəs eləyər məncə dedim də. Buramız eybi yox. Eybi yox. Neyse. Şimdi bunu oduna çevirək. Biraz eşyalarımızı da buraya koyaq. Arası bir koyaq. Çox dağınıq qalmasın.
Bir dənə də fırın eləyək, lazım olar. 2 dənə də sandıq, tam. Dostlar, belə eləyəndə elə bil ki, yanında başqa bir dənə daha crafting table var imiş kimi dayanır, amma yanlarından dayanmır. Amma mən istəmirəm şeydir, fərqli crafting table kimi dayanır kimi olmasını istəmirəm. Belə qəşəng dayanır çünki. Keşke elə normal crafting table da belə olsaydı da. Neyse. İndi bu dəqiqə dərdimiz o deyil. İndi bir yerə qırılaq. Baxaq görək. Nədə? Bir dəqiqə dostlar, heç nə başa düşməyəcək belə önemli. Birinci səhifədən başlayaq. Bu deyək ki. Dostlar, əyilmirək bir dənə açın baxım görüm. Hamısı birinci səhifədə əmin olanmıram çünki. Hamısı birinci səhifədə əmin olun. Nerede? Ən birinci bunu eləyirik. Sonra bundan belə bir masa eləyirik və bunları bir dənə qab kimi eləyə bilirik və bunu da eləmək çox asandır. Şöyle çevirək eləyək. Çox aşağıdadır deyəsən bu. İndi bir dəqiqə. Bunu elədik. Sonra qabla belə nəsə eləyə bilirik. Normal qılınc şəkildə. Elədik biz məncə bir balta eləyək. Balta elədik. Elədik bir balta. Sonra bunları başa düşürəm ya. Yox. Bununla eləyəndə də yox, nəysə. Bu fərqli odundan da eləyə bilirik deməkmiş. Elə bildim ki, bunları daş əşyalar fərqli eləyə bilirik. İndi bundan bir dənə ya odun ya da daşla da birləşdirə bilərik deyəsən ki. Bu daşla birləşdirəndə indi belə parça alınır. Bizdə də parça zaten çoxdur. Dostlar, indi onsuz da bizdə daş çoxlu var. Mən niyə buraya girdim? Buradan. İndi biz bunu bununla bir dənəsini birləşdirək. Eləmə. Gecə atmış amma bizim vecimizə də deyil. Bunu buraya getirək. Bir dənəsini. Belə eləmək deyəsən. Onda mən başa düşdüm. Burada belə eləməliyik. Bəs bu nətər olacaq? Nətər eləsəm olmur. Normal crafting table. Başa düşdüm. Normal crafting table'da bunu buraya koyalım. Yok. Buraya. Bir tane de buraya. Bəs nətər, bax nətər.
Bak crafting table düzdürmü? Bəs nə qalacaq axı? Tapdım. Onu da belə eləyək. Yox. Heç bir əlaqəsi belə yoxdur. Crafting table yazır. Crafting table burada yazmır ama bir dəqiqə. Burada da yazmır. Bəs mən nətər eləyəcəm bunu? Bir dəqiqə. Yaxşı ki, bunu elədi işte. İndi deyəsən ki, onun üçün bundan eləməliyik. Fərqi yoxdur məncə. Neyse bunu buraya ben bir koyayım. Dostlar, tay videomuzun sonuna gələk. Abone ol, like atmayı yaddan çıxartmayın. Mən də o sırada video arxasında daha doğrusu, yəni baharam nətər elənilir. Başa düşəndən sonra sizə də o birisi bölümündə deyərəm. İnşallah video hoşunuza gəlmişdir. Like atıb abone olmayı yaddan çıxartmayın. Dediyim kimi 50 abone gələrsə sabahlar tezliklə bu sərimizin təzə bölümü gələcək. Sağ olun.